Allah həmd olsun ki bizi yani yine de yani özünü zikretmek için bir araya getirir. Bu da Allah'ın en büyük yani nimetlerinden biridir. Ona göre Allah'a şükürler olsun. Ve nimet şükürle karşılanmayan da yani nimet gidə bilər, itə bilər. Çünkü Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur ki لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Yani eğer siz yani şükür etsiniz, ben sizi artıram. Ayanın siyakı, gedişatı tokidlendir. لَاِنْ شَكَرْتُمْ لَا nedir orada? Tokid. Yani eğer siz şükür etsiniz, yani لَاَزِيدَنَّكُمْ Yani mütləq artıraram. Fikir verir. Yani ne diyor Allah Azze ve Celle? Vəd verir. Deyir ki, eğer mütləq şükür etsiniz, mütləq artıracağım. وَلَاِنْ كَفَرْتُمْ Eğer küfür etsiniz, yani burada nimete küfür nəzərə tutulur, yani nankörlük. Yani nimeti etiraf etmemek. İnne azabı ilə şədid, benim azabım şiddetli, bu da tokidlə gəlir. İnne tokiddə, harf müşəbbəhə bil fiil, o nasıl o nasıl o tokid. Tokid fiil, yani harfıdır. Yani həqiqətən benim azabım şiddetli, ondan sonra məhrumiyyət gələ bilər. Ona göre Allah'ta da çoxlu şükürler olsun. Ve hakikaten biz Allah'ı layıkınca Allah'a şükür edə bilmərik, layıkınca tərif edə bilmərik. Allah Azze ve Celle öz özünü tərif etdiyi kimidir. Ve bu fürsatdan istifadə edib istəyirəm ki, yani hamının, yani hamımızın möhtac olduğu, hamımızın ehtiyacımız olduğu bir ibadət haqqında danışım. Ve o ibadətin fəziləti və o ibadətdə olan həddi aşmalar ve o ibadette olan hatalar hakkında. Müstəinən billah, yani Allah'tan yardım isteyerek, birinci bilmek lazımdır ki bu din özü duadır. Bu din bütün dinimiz duadır. Yani ya ibadet duasıdır ya da istek duası. Ama duadır, bəli duadır. Hatta bizim burada zikir məclisində oturmağımız belə nədir? Duadır. Necə duadır? Necə duadır, Vali? Allah zikir edilir. Aha. Allahdan yardım diləyir bu məclisin dərəcəsində. Yəni, bu məclisdə oturub istəyimiz olur ki, Allah bizi bağışlasın. Allah bizi öz qatında zikir eləsin. Və s. fəzilətlər. Amma istəyirik yoxsa yox. Burada oturmaqla Allahdan nəsə istəyirik. Deməli, burada oturmaq belə nədir? Duadır. Buna nə duası deyirlər? Yox, ibadət duası. Ya ibadət duasıdır, ya da istək duası. Yəni, burada oturmağımız ibadət duasıdır. Deməli, bütün din bölünür, yəni dua ümumən bölünür iki yerə. İstək duası, ibadət duası. İbadət duası bütün ibadətlər nədir? İbadət duasıdır. Yəni, sən o ibadətlə Allahdan nəsə istəyirsən, yoxsa yox. Ya rəhmətini istəyirsən, ya cənnətini istəyirsən, ya bağışlanmağını istəyirsən. Məsələn, ona görə o özünə nədir? Duadır. Buna deyirlər, dua, ədua, bilisənil həl. Halının dili ilə Allahdan istəmək. İnsan öz halı ilə Allahdan istəməz. Bir də var deyirlər, dua, bilisənil məqal. Yəni, dilinlə Allahdan istəmək. Deyirsən, Allah məni ruziləndir. Allah məni cənnət əhlinə et. Allah məni yoldarımı salihlərdən elə. Allahın valideynlərimi əff elə. Allah bizi sabit elə və s. Bu dualar nədir? İstək duası. Çünki neynirsən, Allahdan istəyirsən. İstək duasının özü də nədir? İbadətdir. İbadətdir. Ona görə dua ən cəlil, ən uca ibadətlərdən biridir. Və hətta Allah Azze ve Celle'yə ən sevimli olan ibadətlərdən biridir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəni necə ki, Tirmizin, İmam Tirmizin İbn-i Məcənin rəvayətində və Şeyx Albani səhihləşdirib vədisi, deyir ki, əd-duau huvəl ibadə. Dua özü nədir? İbadətdir. Yəni, tam özüdür. Dua ibadətin tam özüdür. Və həmçinin dua Allah Azze və Celləyə nədir? İtaətdir. Sən hər dəfə dua etdikcə Allahın itaətində, ibadətində olursan. Bəzi insanlar deyir ki, dua ibadət deyil. Və bu ilə düşürlər nəyə? Şirkə. Allahdan qeyrisindən nəsə istəyirlər. Bir məsələnin inşallah biraz təfsilatını verəcəyik qabaqda. Amma dua nədir? İbadətdir.
Baxın, Quranda çoxlu ayətlər var. Quranın, yəni duanın ibadət olmağına dəlil olan. Bunlardan biri də Ğafir surəsi 60-cı ayə. Yadda saxlayırıq bunu. Ğafir surəsi 60-cı ayə. Hamıya lazımdır bu. Və diqqət elə, dua ibadət necə adlanılır? Allah Azze ve Celle deyir ki, وَقَالَ رَبُّكُمُ دُعُونِ أَسْتَجِبْ لَكُمْ Rəbbiniz dedi ki, mənə dua edin, mən də sizə cavab verin. Kim deyir onu? Hamza, kim deyir? Allah Azze ve Celle. Allah Azze ve Celle Quran-ı Kerim'de deyir ki, ey qulum, dua et, sənə cavab verəcəm. Subhanallah. Yəni bu, əslində hamımız eşitmişik. Amma bunun əzəmətinə fikir ver. Gör Allah sənə nə deyir? Deyir, ey qulum, dua et, mən sənə cavab verəcəm. Hətta Allahın and içməyə ehtiyacı yoxdur burada. Allah sənə deyir bunu. Quran-ı Kerim sənə deyir. Dua et, Allah sənə cavab verəcək. Çoxlu dua elə. Problemin var, dua et. Qəmin var, dua et. Kədərin var, dua et. Ruzun azı dua et. Nəyə ehtiyacın var, dua et. Çünki Allah Azəvə gəldik. Qalə Rabbukumu du'un. Udu'uni əstəcib ləkum. Sizə cavab verin. Və sonra bax, bu duanı Allah nə adlandırır? Ğafir surəsi 60-cı ayda. İnnəl-ləzinə istəkbiruna ən ibadəti səyədxuluna cəhənnəmə daxilin. Deyir ki, mənə ibadət etməyi öz şənlərinə, yəni özlərinə sığışdırmayanlar cəhənnəmə zəlil olaraq girəcəklər. Deməli, dua həmçinin nədir? Qulun Rəbbi qarşısında zəlilliyidir. Qulun öz qulluğunu bildirməsidir. Çünki dedi ki, kim özünə sığışdırmasa cəhənnəmə girəcək. Və həmçinin dua, yəni Allaha ən sevimli şeylərdən biri duadır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Əhmədin, Buxarinin, İbn-i Məcənin, Tirmizinin, Həkimin rəvayət elədiyi və səhihləşdirdiyi və həmçinin İmam Zəhəbinin də səhihləşdirdiyi bir hədisdə buyurur ki, Leysə şeyun əkramu aləllahi tealə minə dua. Deyir ki, Allaha duadan daha sevimli, daha əkram, daha yəni Allah qatında hürmətli bir şey yoxdur. Baxın, dua o qədər hürmətli bir ibadətdir. Və həmçinin dua edən insan Allahın qəzəbini özündən dəf edir. Və dua edirsən, Allahın qəzəbini dəf edirsən. Və Allah Azəvə Cəllənin qəzəbi var. Bu qəzəb sifəti həm Quran-ı Kerimdə, həm də hədislərdə varid olub, özünə yaraşan şəkildə. Allah Azəvə Cəllə qəzəblənir. Hətta Allah Azəvə Cəllə qullarını qısqanır. Necə ki, İmam Tirmizinin rəvayət elədiyi yəni, hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəllaha yağar vəl-mü'minu yağar və qayratullahi ən yətiyəl-mü'minu bimə harramahullahu aleyh. Deyir ki, Allah qısqanır, mümin də qısqanır. Allahın mümini qısqanmağı onun ona haram etdiyi şeyləri etməsidir. Yəni, Allah Azze və Cəllə deyir ki, Subhanallah, bu quluma nə neymət verməmişəm? Nəyi verməmişəm ki buna? O boyda neymətlər müqabilində bu mənə qarşı asili edir. Səni qısqanır. Bax, Allah Azze və Cəllənin qısqanmağı budur. Deyir ki, Subhanallah, yəni mənə asım olursan. Gör, sənə nələr vermişəm. Amma sən mənə asi olursan. Sən mənə nakorluq edirsən. Allah Azze və Cəllənin qısqancılıq sifətidir. Və həmçin Allah Azze və Cəllə kim asiliklər eləyir, qəzəblənir ona. Əgər Allah qəzəblənirsə, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə, yəni təbii ki, Allah xəbər verib. Çünki وَمَا يَنْتِقَ عَنِ الْهَوَا اِنْ هُوَ إِلَّا وَحْيُوحَ O, öz istədiyini danışmır. Onun danışığı nədir? Vəhiydir. Allahın vəhiyi ilə deyir ki, ey Muhammed, yəni sanki deyir ki, ey Muhammed, qullarıma de ki, əgər mənim qəzəbimi söndürmək istəyirlərsə, onda nə etsinlər? Dua etsinlər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, مَنْ لَمْ يَسْأَلِ اللَّهَ يَغْضَبْ عَلَيْهِ Kim Allahdan istəməsə, Allah ona qəzəblənər. Kim Allahdan istəməsə, Allah ona qəzəblənər. Bunun əksi nədir? Məhfum müxalifəsi nədir bunun? Kim əgər Allahdan istəyirsə, Allah ona rəhm eləyər. Allah ona rəhm eləyər. Ona görə Allahın qulları, həqiqətən əlimiz göydə olmalıdır. Qulun, insanın, müsəlmanın, hər bir möminin günündən bir virdi olmalıdır duadan. Dua virdin olmalıdır. Ya müəyyən icabət saatları, ya Allahla tək qalmalısan. Allahdan istəməlisən, Allahla danışmalısan. Və həmçinin duanın fəzilətlərindən
Dua, yəni acizlikdən insanı inir, salamat edir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Əcəzun nəsi mən əcəzə ani duayı və əbxəlun nəsi mən bəxilə bissələm." Deyir ki, insanların ən acizi duadan aciz qalandır. İnsanların ən acizi duadan aciz qalandır. Və deyir, insanların ən paxılı salamdan paxıl qalandır. Allah akbar. Ey salam verməyən, ey müsəlmanlardan heç bir səbəb olmadan salamı kəsən və yaxud da ey zənn edən ki, sən müəyyən səbəblərə görə güya ki, salamı kəsməklə yaxşı iş görmüsən və sən insanların ən paxılı sayılırsan, əbxalün nəs, ən xəsisi sayılırsan insanların. Çünki salam özü də hətta bidət əhlindən salam kəsilməyi məsləhətlə olmalı. Əgər islah olacaqsa, əgər onun şərindən uzaqlaşacaqsansa, yoxsa görürsən, kim nəsə salamı kəssən, biraz da deyib cəhənnəmin dibinə düşür. Biraz da geri zəlalətin dibinə düşür. Nə fayda oldu sənin salam kəsməyində? Salam mütləq nə ilə kəsilməlidir? Məsləhətlə kəs, elm əhlindən, elm tələbələrindən məsləhət alınmalıdır bu barədə. Yoxsa görürsən ki, bəzi insanlar qulüv ediblər. Nədə qulüv ediblər? Ha? Salamı kəsməkdə. Və onlar həqiqətən də xəsislikdə də qulüv ediblər. Yəni, insan xəssis olar bu qədər deyək, Allah bizi qorusun. Və bu hədisi İbn Hibban rəvayət edib və Şeyx Albani səhihləşdirib. Və həmçinin dua bəlanın dəf etməsi üçün ən böyük səbəblərdən biridir. Dua bəlanı dəf etmək üçün ən böyük səbəblərdən biridir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, çox əzəmətli hədisi diqqətli ol bu hədisə, ki, mən futihə ləhu minkum bəbu dua, futihət ləhu əbvabur rəhmə. Yəni, bayaqki hədisin, biraz öncəki hədisin məhfumunu bu hədis açıqlayır. Əgər kimə dua qapısı açılıbsa, ona rəhmət qapıları açılır. Əgər kimə dua qapısı açılıbsa, ona rəhmət qapıları açılır. Və məsu ilə Allah şeyən, yəni əhəbbə eləyihi min ən yəsələl əfiyyə. Deyir ki, Allahdan, Allaha daha sevimli olan salamatçılıqdan başqa bir şey yoxdur ki, sən onu istəyəsən Allahdan. Yəni, Allaha sevimli olan ən yaxşı şey sənin istədiyin nədir? Afiyyət. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem ki, səlullah əl-afiyyə. Allahdan afiyyət istəyin, salamatçılıq istəyin. Həqiqətən, salamatçılıq Allahın ən böyük nemətlərindən biridir. İstəyir imanda salamat olmaq, istəyir insanın bədənində, istəyir insanın ailəsində. Bax gör, əsl xoşbəxt insan, ruzisi bol olan insan deyil. Yəni, pulu çox olan insan deyil. Əsl çox, yəni, xoşbəxt insan bax gör kimdir. Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, deyir ki, mən asbəhə minkum əminən fi sirbihi. Muafən fi cəsədihi və indəhu qutə yəvmin və indəhu qutu yəvmin fəkəənnəmə cümiyyət ləhu dünya bi həzəfirihə. Deyir ki, kim ailəsində salamatçılıqla? Mən asbəhə minkum əminən fi sirbihi. Ailədə problem yoxdur. Salamatçılıq var. Muafən fi cəsədihi. Bədənində salamatçılıq var. Və indəhu qutə yəvm. Və onda deyir, bir günün yeməyi var. Bir gün. Sabah bilmir ki, nə yiyəcək. Hətta sahabələr belə olublar. Yəni, Abu Hureyra radiyallahu anhu bir dəfə ona yəni, ərzaq təklif eləyəndə, pul, üzr istəyən pul təklif eləyəndə deyir ki, mənim xırmanımda yəni, bir günlük yeməyim var, götürmür. Subhanallah. Həqiqətən onlara çatmaq mümkün olmuyor. Olmayacaq da. Fəin əmənu bimisli və əmməntum bihi fəqad ihtədəm. Əgər onlar kimi olsanız, hidayət olarsınız. Subhanallah. Həqiqətən dəhşət olub onlar. Həqiqətən Allahın seçdiyi qullar olub onlar. Yəni onlara əs-səbiqun əl-əvvəlun. Ən hamını ötüb keçən ən birincilər idi onlar. Necə ki, Tövbə surəsi 100-cü ayda Allah Əzəvə Cəllə bizə xəbər verir. Və həmçinin duanın bu hədisi, hədisdə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Allahdan salamatçılıq istəyin. Çünki deyir ki, innə dua yənfəu mimmə nəzəl və mimmə ləm yənzil. Deyir, bax, diqqət elə, çox böyük faydadır bu fayda. Üzr istəyirəm. Deyir ki, dua nazil olan və nazil olmayan haqqında nədir? Faydalı. Nə demək? Havali.
dua edirsen sana bir şey nazil olur. Aha. Dua sebebiyle bir şey senden kalkar. Ahsen sana. Barakallahu fik. Biri var rafa, biri var defa. Var rafa, var defa. Rafa odur ki, sana gelen bela gelip artık. Allah hamdını salamat eylesin beladan. Sen onu kaldırırsan, buna deyilir rafa. Bir de var hiç gelmeyip. Dəf edirsən. Dua dəf də eləyir, rafa da eləyir. İkisini də eləyir dua. Yəni, dua o qədər yəni, faydalıdır. Bu da hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər kimə Allah Azze və Cəllə dua qapısını açarsa, ona rəhmət qapılarını açar. Və Allahdan deyir, yəni ondan istənilən ən sevimli şey nədir? Allaha ən sevimli olan şey deyir, afiyyətdir. Ona görə deyir ki, dua edin ki, çünki dua nazil olanı da qaldırır, nazil olmayanı da. Yəni, nazil olan səndə var, qaldırmalısan. Rafadır. Bir də var, nazil olmayan və yəni dəfədir. Yəni, sən o bəla gəlməlidir, haqq edirsən ki, o bəla gəlsin, dua edirsən, Allah Azəbə Cəllə qaldırır. Ona görə, kim davamiyyətli dua edərsə, onda gələn də qalxacaq. Nə qədər imkanlı, varlı insanlar olub? Bəla gəlib olub müfris. Nə qədər salamat insanlar olub? Heç vaxt zənn eləməyib ki, yəni onun ömrü qısadır. Bəla gəlib, qısa ömrü olub, cavan adam olub. Hətta canlı cəsədli idmançılarımız olub. Yox, sən ki, bəla gəlib, ömrü gedib yəni, cavan ikən. Nə bilirsən, nə gələcək? Ona görə əllərin daima Rəbbivə açıq olsun. Yəni, Allahdan istəyəsən. Və həmçinin duanın faydalarından, yəni, dua edən kəs Allah ilə bərabər olar. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ənə ində zanni Əbdi bi və ənə məhu izə dəəni. Yəni, bu hədis qudsi hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah Əzzə və Cəllə buyurur. Deyir ki, ənə ində zanni əbdi bi. Deyir ki, mən qulumun mənim haqqımda zənninin yanındayım. Allah haqqında yaxşı zəndə ol. Bəzi insanlar var, çoxdur. Hətta iman gətirənlərin içində bu xəstəlikdir demək olar. Zənn edir ki, pis olacaq. Yəni, əhl-i sünnə vəziyyəti pis olacaq. Və yaxud da ki, bəlalar gələcək. Və yaxud da ki, kasıblaşacağım, ruzim azalacaq. Niyə Allah haqqında pis zənn olursan ki? Bunlar hamısı Allah haqqında pis zənnən. Bu feillər kimin feilləridir? Allahın qədəridir, Allahın qadasıdır. Baş verəndən sonra. Allahın qədəri baş verməmiş. Bunlar haqqında yaxşı zənn, Allah haqqında yaxşı zənnəndir. Deyir ki, ənə ində zanni əbdibi. Mən qulumun mənim haqqımda olan zənni yanındayım. Və ənə məhu xinə dəəni. İzə dəəni. Və bir rəvayətdə gəlib ki, xinə yazkuruni. Bir rəvayətdə gəlib, izə dəəni. Dua edərsə, bir rəvayətdə gəlinə, xinə yazkuruni. Nə qədər məni zikir edir, mən ona bərabərəm. Nə qədər ki, məni dua edir, mən ona bərabərəm. Və bu, duanın fəziləti haqqında. Və ümumən duanın qardaşlar, müstəcəb dualar hansılardır, hansı vaxtlarda dua olunur və duanın ədəbləri haqqında çoxlu dinləmişik. Lakin, istəyirəm ki, bir mövzuya toxunum ki, o da duada həddi aşmaqdır. Hətta o, yəni, problemə düşməyək. Və ümumən dua necə ki, dedik ki, yəni müminin silahıdır. İbn-i Muflih, rahiməhullah, yəni şəriə kitabında buyurur ki, İbn-i Muflih kim olub? İbn-i Muflih kim olub? İbn-i Muflih kim olub? İbn-i Muflih, Şeyx Hüsam Teymiyyənin tələbəsi olub. Afqah tələbələrindən olub. Yəni, İbn Qeyyimdən də fəqih olub. İbn Qeyyimdən fiqdə ən elmlisi kim olub? Muflih olub, İbn-i Muflih olub. Hətta Şeyx Hüsam onun haqqında deyib ki, Subhanallah deyib, heç nəyə buraxmadın fiqdə. Hər şeyi cəm eləmirsən. Mubdi' kitabı var onun. Çox gözəl kitablardan biridir fiqh elmində. Və onun ədəb-i şəriə kitabı var. Və o kitab, yəni ən möhtəbər kitablardan biridir ədəb mövzusunda. Və buyurur ki, rahiməhullah, təbii ki, baba İbn-i Muflih var, nəvə İbn-i Muflih var. Baba var və nəvə var. Rahiməhumullah. Yəni, Şeyxülislamın ən fəqih tələbələrindən biri olub. Şeyxülislamın yeri gəlmişkən minbəb-i fəidə, yəni, ən güclü hədis tələbəsi isə deməli yox.
İbn Hadi nisə. İbn Hadi cəzakumullah xeyr şey. Yəni İbn Hadi olub. Ən güclü hədis tələbəsi olub. Və onların Şeyxülislamın yəni həyatı haqqında, yaxud da tələbələri onun elmi haqqında yazılanda, yəni bunu gətirirlər ki, İbn Əbil Hadi ən yəni ən fəqih ən mühəddis, yəni hədis elmində ən güclü tələbəsi olub. Amma əqidə elmində fəvaiddə ən güclüsü kim olub? İbn Qayyim. İbn Qayyim rahimehullah cəmiyan. Həqiqətən yəni elm öyrənən qardaşlara yəni məsləhətdir ki, yəni alimlər məsləhət görürlər təbii ki, yəni Şeyxülislamın ondan sonra gələn məktəbi bir araşdırsınlar. Həqiqətən Şeyxülislam İbn Teymiyyədən sonra elə bir məktəb başlayıb ki, vallahi çox qəribə, çox əcayibdir. Yəni baxırsan ki, fiqh elmində dağlar ondan sonra. Hədis elmində dağlar. Təfsir elmində dağlar. Əqidə elmində dağlar. Həqiqətən Allah ona necə bərəkət veribsə, yəni o insan həqiqətən çox Allahın yəni bərəkət verdiyi insan. Hətta bəzi alimlər deyirlər ki, onun yazdığı adi Aqidatul Vasitiyyə kitabı deyir, elə bir kitabdır ki, sanki zöhr əsr arası yazılıb. Yəni bir dəfə qələmi alıb, bir dəfə yazıb qutarıb. Oturum fikirləşim, yəni götür qoy eləyim, bu söhbətlər olmuyor. Deyir, sanki vəhinə yazılıb. Subhanallah. Və həqiqətən də insanın fitrəti təmiz olanda vəhiyə müvafiq olur. Alimlər deyir ki, sanki subhanallah vəhiyə yazılıb. Elə düzüb ki, heç kimsə ondan sonra gəlib o kitabı şərh eləyən adam deməyib ki, bir alim ki, bunu burada yox, burada qeyd eləsə daha yaxşı olar. Gör, təqibətlər var alimlərin kitablarına ki, bunu burada deməsə yaxşı olardı və yaxud da bunu təqdim təxir eləsəydi, belə düzsəydi daha yaxşı. O qədər hədis elminə var ki, İbn-i Salaha təqib ediblər, İbn-i Həcər Rahiməhullah, yəni onun Ulumul Hədis kitabına və hətta Rama Hurmuziyə hədis elminin əsasını qoyan ona nə qədər təqibatlar var, yəni onlara ki, belə eləsə daha yaxşı olar, belə eləsə daha yaxşı. Bir nəfər mən eşitməmişəm, görməmişəm ki, yəni Şeyxülislam İbn Teymiyyə Rahiməhullahın kitabına təqib eləsin. Desin ki, bax, bunu burada gətirməsə, burada gətirsə daha yaxşı olar. Allah haqqı. Yəni, bu həqiqətən də böyük bir elm. Və zöhr əsr arası fikirləşmədən. Və çox uzatmayaq, mövzudan yayınmayaq. Və bu duada görürsən ki, həddi aşmalar olur. Bəzən. Və bunu Peyğəmbər sallallahu aleyhi ve sellem bizə xəbər verir. Həm ümumi xəbər verir. Həm xüsusi xəbər verir. Ümumi xəbər odur ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, İyyakum vəl qulub. İki qulubdan çəkin, yəni həddi aşmaqdan çəkinin. Sizdən qabaqkiləri həlak edən nə oldu? Qulub, həddi aşmaları oldu. Və xüsusən də duada gəlib. Necə ki, Abdullah ibn Muğaffəlin hədisində buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve selləmdən eşitdim ki, deyir ki, səyəti zəmənun, səyəti əxri zəmənun əqvamun, səyəti fi əxri zəmən əqvamun, axır zamanda qövmlər çıxacaq, yətəduna fi duayihim, deyir ki, dualarında həddi aşacaqlar, dualarında ehtidə eləyəcəklər. Ümumən ehtidə nə deməkdir duada? Yəni, duada həddi aşmaq. Bunun da bir neçə yolları var. Ümumən, həddi aşmaqlardan biri də qulun deməsi ki, mən dua etdim, mən dua etdim, amma qəbul olunmadı. Necə ki, hədisdə gəlib ki, qulum ya tələsməyənə qədər mən onun duasını qəbul edərəm. Qulun duada dua edib tələsməsi nədir? Duada həddi aşmasıdır. İlk mən dua etdim, mən dua etdim, amma cavab verilmədi. Ümumən, alimlər duada həddi aşmağı elm əhli iki şeyə qaytarırlar. Əl-iqtidə fi talab, əl-iqtidə fi mətlub. Taləbdə həddi aşmaq, bir də mətlubda həddi aşmaq. Taləb nədir? Yəni, duanın formasında, duanın sıyğasında, duanın ləfizlərində həddi aşmaq. Bir də var, istənilən şeydə həddi aşmaq. Mətlub da budur. Taləb o duanın sıyğasıdır. Gedişat necə olmalıdır? Onu da müəyyən yəni, növləri olur. Birincisi, duada həddi aşmaqlardan biri də insanın Allah Əzzə və Cəllənin adlarını deyib mənalarını başa düşməməsidir.
Dedi ya kayyum, ya hayyu ya kayyum, ya cabbar, ya aziz, ya gafur, ya azizul hakim, ya razzak. Bu arada deyir ama mənalarını bilmir. Alimler deyir ki bu həddi aşmaqdan mütahalı. Eğer mənasını bilmirsənsə həddi aşmaqdan sayılır. Ve həmçinin yeri gelmişken Allah'ın ad ve sifətlerini bilerekten dua etməyin duanın qəbul olmağı üçün nələrdəndir? Əsas səbəblərdən biridir. Necə ki Allah Azze ve Celle Kur'an-ı Kerimdə buyurur ki وَلِلَّهِ أَسْمَعُ الْحُسْنَ فَدُعُوهُ بِهَا. Yəni gözəl adlar, ən gözəl adlar, hüsnə adlar Allah'a aiddir. Allah'ın o dua adlarla dua edin. Və bəzi həddi aşmaqlardan biri də Allah'ın olmayan adlan Allah'a dua etməkdir. Məsələn, bəzi insanlar deyir, ya səhddar. Hətta ərəblər arasında geniş alim. Ya səhddar deyirlər. Səhddar Allah'ın adlarından deyil. Allah'ın adlarından sittirdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allaha hayyun sittir. Allah həyalı və sittirdir. Hayy Allah'ın sifətlərindən və adlarındandır. Sittir Allah'ın Azze ve Celle'nin yəni adlarından. Biz hər gün dua edirik. Sittir adına uyğun. Kim deyər duanı? Səhər axşam zikirlərində. Kim deyər? Ha, hayyun. Ha. Yox. Allah'ın dinən. Örtən. Ha, nədir? Hansı duadır? Allahum mastur avratana ve amin ravatana. Allah'ım eyiplerimizi ört. Yani ya sittir mastur avratana. Ya sittir ustur avratana. Yani Allahum mastur avratana ve amin ravatana. Korkularımızdan bizi emin et, eyiplerimizi ört. Eyiplerimizi ört, korkularımızdan emin et. Yani diyebilirsen ya sittir beni ört. Yani, hakikaten Allah azze ve celle insanı örtmese insan vallahi biavr olar belki. O kadar günahlarımız var ki Allah hamımızı bağışlasın. Ve ikinci duada bilmediğin qəribə rəhvizləri gətirmək. Misal üçün eşitirsən ki qarilər dua edir. Allahumma ya men alal arş istawa bəzən oxuyur nədir o qarinin adı? Yox. Yox. İdris Afqar. Qardaşlar eşidirlər bax o duanı edirlər. Və avaz da xoşlarına gəlir. O da ama bilmir ne demektir. Ya men alel arş istiva ne demektir? Ey arşın üzerine istiva edin. Yani dualar edirlər ama bilmirlər ki o məna nədir. Ama edirlər duanı. Bu duada həddi aşmaqdan da alimlər deyir. Yani bildiğin duanı et ama mənasını bil. Bildiğin duanı et ama mənasını bil. Bax buna necə ki hamımızın bildiği bir hədis var. Muaz radiyallahu anhu cəmaata namazı qıldırır. Uzun uzadı şəkildə. Bir kişi neyir? Çıxır namazdan, namazını bitirir, tamamlayır, çıxıb gedir. Və gəl, Muaz radiyallahu anh onun haqqına deyir? Deyir ki, qazinə fəqər racul. Deyir ki, kişi münafiq deyir. Münafiq oldu deyir bu. Çünki cəmaatdan ayrılan münafiq kimidir? Hətta cəmaat günümüzdə də cəmaatdan ayrılanlar onların mislindədirlər. Bunu münafiqlikdən görərdilər sahabələr. O kəslər ki, xüsusən təkfir əqidəsinə düşənlər, bax, cəmaatdan ayrılıb nifakla gedənlər əksəriyyəti. Allah bizi salamat eləsin. Yəni nifakın əlamətlərindən. Və o kişi Allah Rəsuluna şikayət edir Muazın münafiq dediyinə görə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona sual verir o kişiyə. Baxın Peyğəmbər sallallahu aleyhi ve sellem Muazı uzun namaz qıldırdığına görə demir bir deyiləmə bunu. Deyir innə minkum nəfərin. Sizdən nifrət elətdirənlər var. Yəni nifrət elətdirməyin. Fəizə əmmə əhədukum nəs fəliyuxaffif. İnsanlar namaz qıldığında xafifləşdirsin. Və sonra o kişiyə deyir ki, o kişi şikayətinə deyir ki, deyirsən, Muazın və mənim dediklərim haqqında nə rəydəsən yəni? Nə deyirsən sən? Deyir ki, ya Rasulullah, və uhsinu dəndənətəkə və dəndənətə muaz. Deyir ki, ya Rasulullah, sənin dəndənəni və Muazın dəndənələrini başa düşmürəm deyir. Tuta bilmirəm. Dəndənə sözünü alimlər deyir ki, nə deməkdir? Deyir ki, qina formasında, hansı ki, dualar dediyim kimi, bayaq, qarilər avazla dua edirlər, ama sən bilmirsən mənasını. Deyir, qina olunub mənası başa düşməyən şeyə nə deyirlər? Dəndənə deyirlər. Və həmçinin, ümumən danışılıb,
başa düşməyən kəlməyə, qarib kəlməyə də nə deyirlər ərəblər? Dəndə nə deyirlər? Deyə, Rasulullah, siz nəsə danışırsınız, nəsə oxuyursunuz? Onlar mənlik deyil, başa düşmürəm, deyil. Bilmirəm nə danışır. Ərəb idi amma. Deyir, yaxşı, məzə təqul. Deyir, nə danışır, nə deyirsən sən, nə dua edirsən? Deyir ki, istəyirəm ki, Allahümmə inni əuzu bikə minən nar. Allahümmə inni əsəlkü cənnətə və əuzu bikə minən nar. Allahümmə səndən cənnəti istəyirəm və cəhənnəmdən sənə sanıram. Adi bir şey. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Havlə həudən nudəndin." Deyir ki, onun ətrafında dəndənə idik bizdə. Yəni bizim də söhbətlərimiz onun ətrafından qara çıxmır. Ha? Yəni bu kişi görsən fəqih sahabi, yəni hətta yəni fəqih sahabilərindən deyil, amma başa düşmüşdü ki, yəni mənə nə lazımdır bu həyatdan? Nə istəyim Allahdan? Cənnəti istəyirdi, cəhənnəmdən ona sığınır. Ona görə insan qəribə ləfizlər, şeylər gətirincə başa düşmədiyi. Ondan sonra başa düşənləri də desin və Allahdan xeyir istəsin. Və həmçinin duada həddə aşmağın, yəni bu tələbdə həddə aşmaqdan, hələ tələbdəyik. Həddə aşmağın növlərindən biri də odur ki, qulun haram ləfizləri gətirməsi. Yəni Allahdan qeyrisinə istəməsi kimi, Allahdan qeyrisinə istian etməsi kimi, istiğas etməsi kimi. Burada da mövzu genişdir, istəmirəm çox uzadım. Yəni, misal üçün insanın ya Ali deməsi, ya Hüseyn deməsi, ya Abdülqadir deməsi, ya fulan, ya fulan deyə dua etməsi. Təbii ki, biz bilirik ki, Allahdan qeyrisinə istəmək üçün nə lazımdır? Bəzi şərtlər var. Olar, amma şərtlərlə. O diri olmalıdır, yanında olmalıdır, qadir olmalıdır ona və həmçə səbəb olmalıdır. Elə deyilmi? Və hətta bu səbəblər olandan sonra da alimlər nə ediblər? İstəməyi bölüblər. Və bəzən elə istəmək var ki, haramdır. Yəni, şirkdən çıxsaq, bu dörd şərt daxilində bəzən necə ki, İmam Əl-Ayni Umdatul Qari kitabında bunun təfsilatını verir və deyir ki, dörd növə bölünür. Bəzən haram olur. Yəni, bu hansı ki, şirk olmayan istəmək, İstəyə bilərsən kimdənsə, bu bəzən haram ola bilər və bəzən məkruh ola bilər və bəzən mübah ola bilər. Yəni, və bəzən də müstəhəb ola bilər. Amma istəyirsən sən, müstəhəb ola bilər. Yəni, xülasə bu mübahdır, yəni o nəyə götürürsə insanı, onun hökmünü götürür özünə. Biz bilirik ki, mübah əməl 5 hökmün 5-nə, 4 hökmün 4-nə gəlir. Haram da ola bilər, məkruh da ola bilər, vacib də ola bilər, müstəhəb də. Misal üçün, insan varlıdır, amma zəkat götürür kimdənsə. Bu nədir? Haramdır, istəyir. Bu nədir? Haramdır, olmaz. Və misal üçün, insanın ehtiyacı yoxdur, amma yenə istəyir gedib. Amma varlı deyil, amma ehtiyacı yoxdur, istəyir. Bu nədir? Məkruhdur, alimlər deyil, olmaz. Və üçüncü, bəzən müstəhəb ola bilər. Sən hansısa qardaş üçün istəyə bilərsən, ona yardım üçün, ona kömək üçün, bu müstəhəbdir. Bu, təavun ələrbir və təqvadan, yəni xeyir işlərdə yardımlaşmaqdan sayılır. Və həmçinin mübahdır. Mübahdır əgər yəni heç bir səbəb bu səbəblər yoxdursa, yəni istəyə bilərsən. Və bəzən də alimlər bunun mübahlığını deyirlər ki, mübah deyil. Nəyə görə? Çünki o 7 nəfər var idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə beyət eləyən. Yəni Allah Rəsulu onlara 3 dəfə deyir ki, "Ələ tubayyuna Rasulullah." Allah Rəsuluna beyət etməyəcəksinizmi? Onlar 3 dəfə deyirlər ki, biz beyət etmişik. 3-cü dəfə artıq deyirlər ki, əllərini uzadırlar. Deyirlər ki, "Ya Rasulullah, beyət etmişik sənə." Və deyir ki, nəyə biyyət edək yəni? Deyir ki, Allaha ibadət edib, ona heç nə şərik qoşmamağa, Muhammedin sallallahu aleyhi ve sellem rəsulluğuna və həmçün eşidib itaət etməyə 5 vaxt namaza və sonra nə deyir? Allə yəsəlin nəsə şeyən. İnsanlardan heç nə istəməməyə. İnsanlardan istəməyən işlə. Bu nədir? Bu alimlər deyir ki, əsləm nədir? Məhkürxdür və tohidin təhqiqindən insanı nəyir? Çıxardır insanı, yəni 70 min nəfərdən çıxardır bu şeylər. Sonra üçüncü yəni dördüncüsü duada səsi hündürdən etmək. Dua edirsən, səsi hündürdən edirsən və insanlar eşidirlər. Bu həmsənə riya qapısını aça bilər. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "İnnəkum təd'una, innəkum la təd'una asammə və la qaibə." Deyir ki, siz deyir, yəni qeybdə olan və eşitməyənə dua etmirsiniz. O deyir, sizin hamınıza, sizin özünüzdən daha yaxın. Ona görə duanı gizli etmək nədir? Onun, yəni, duada səsi ucatmaq alimlər deyir ki, yətirədən. Həmçün Allah Azəvə Cəllə Quran-ı Kərim deyir ki, "Vələ təcəhər bisalətikə, vələ tuxafit bihə və bitəqibəynə zəlikə səbilə." Yəni,
Ya orada namaza gəlib bəzi alimlər bunu duaya gətirirlər. Deyir ki, yəni duada nə səsini ucalt, nə də aşağı et, onun ikisinin arasında yol tut. Yəni səsi ucaltmağı nə görürlər? Ehtidədən görürlər. Və həmçinin ikinci ehtidə bu da matlubda, istənilən şeylərdə, yəni həddi aşmaqdır. Bu da qulun yəni haram şeyləri istəməsidir. Görürsən ki, kimsə haram şey istəyir Allahdan. Haram yola düşmək istəyir, haram işləri görmək istəyir. Bu nədir? Duada həddi aşmaqdandır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizə cavab verilər, hətta siz yəni günah işlər və qohumluq münasibətlərini kəsməyi istəmədikcə. Deməli, bunlar nədir? Haram işləri istəmək, qohumluq münasibətlərini kəsmək istəmək, yəni duada həddi aşmaqdan sayılır. Və həmçinin duada, mətlubda həddi aşmaqdan odur ki, insanın ona zülm edənlərə qarşı duada həddini aşması. Bu çox önəmli, çox dəqiq mövzulardan biridir. Diqqət etmək lazım bura. Bax, bəzən kimsə sənə zülm edir və sən ona zülmündən artıq dua edirsən. Alimlər hətta icazə verirlər ki, zülmü dəyərində, zülmü qədərində bəddua edə bilərsən. Belə icazə verirlər. Ona dəlil nədir? Cəzəu səyyət, səyyətu misluha. Pisliyin mükafatı onun qədər olan pislikdir. Allah icazə verdi. O da ki, وَمَنْ عَفَى وَأَصْلَحَى فَأَجْرُهُ عَلَى اللّٰهِ Kim əgər burada da əff edərsə, islah edərsə, bağışlayarsa, onun əcri Allahadır. Allah verəcək sənə. Şeyxülislam İbn Teymiyyə rahimehullah, yəni məxluqatın əziyyətlərinə səbr etməyin qaydaları kitabında gətirir ki, deyir, əff etmək ən gözəl yoldur. Sənin üçün də, onun üçün də. Hətta onu islah etməyin, hətta onun qəlbində, yəni imanı əkməyin ən gözəl yollarından biri nədir? Onu əff etməkdir, amma onu, yəni onun miqdarına pisliyi verməməkdir. Sonra Allah Azze ve Celle deyir ki, Allahu la yuhibbu zalimin, Allah zalimları sevməz. Yəni, nə badə sən onun etdiyindən biraz artığını edəsən ona. Nə badə sən ona etdiyindən artığını edəsən. İstəyir səni vurub, istəyir səni ifşa edib, istəyir səni haqqıva girib, fərq yoxdur hər hansı. Sən də əvəz çıxırsan hər dəfə, sən də əvəz çıxırsan. Bu hamısı nədir? Zülümdür. Allahu la yuhibbu zalimin. Allah zülmü sevməz. Zülüm tək vurmaqda olmur, malını yeməkdə olmur. Zülüm hətta qeybətdə də olur. O sənin haqqında danışıb, sən deyirsən, əşim, mənim haqqımda, mən də bu onun haqqında danışıram. Ha? Bu zülümdür, Subhanallah. Allahdan qorxmursan mı? O haram edib, sənə nə olub ki? Və həmçinin Allah Azze və Celle deyir ki, لَا يُحِبُّ اللَّهُ جَهْرَ بِالسُّٰءِ مِنَ الْقَوْلِ اِلَّا مَنْ ظُلِمْ Deyir ki, Allah zülm olunan kəsdən başqa heç kimin sözünü açıq-aşkardan deməyi neyinəməz, Allah sevməz. Və bəzi bidət əhli bu ayəni gətirib, mitinglərə dəlil gətirirlər. Çıxıb deyir, danışmaq olar. Ona ən gözəl cavab odur ki, səndən başqa bunu 14 əsr kim gətirib mitingə dəlil? Və əksinə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem həmçinin nə qədər hədislər var Allah Rəsulundan sallallahu aleyhi ve sellem həmçinin sələflərin usulundandır ki, hakimə qarşı çıxmaq nədir? Yəni, müxalifdir, əhli sünnənin əqidəsinə müxalifdir. Kim əgər hakimə qarşı çıxmaq icazəli görərsə, o bidət əhlidir. Və hətta ona qarşı sahabələr hətta hüccət qaldırmadan bəzən lənət eliblər. Yəni, ümumi lənət eliblər. Kim onlar kimdirsə, onlar deyiblər. Allahın lənəti olsun, mələklərin lənəti olsun onlara. Onlar xavariclərdəndirlər. Amma bu ayə bizə nəyə dəlildi? Burada onun etdiyi zülm miqdarında və onun etdiyi zülm miqdarında sən ona bəddua edə bilərsən, dua edə bilərsən və şikayət edə bilərsən. Yəni, buna dəlildir. Ona görə, amma artığını etmək nədir? Duada həddi aşmaqdır. Və həmçinin axırıncı olaraq duada həddi aşmağın və ən çox baş verənlərdən biri də budur. Duada həddi aşmaqlardan biri də duada dəqayqil umur, incə işləri istəmək, təfsilatla istəmək Allahdan. Deyirsən ki, misal üçün, Allahummə, mənə maşın nəsib elə, misal üçün, göy rəngdə olsun, metallik olsun, obisi olsun, obisi olsun, 4-4 motor olsun, filan olsun. Bu şeyləri istəyirsən Allahın dəqiqliyi ilə. Xırdaçılığa getmək. Ha, necə? Çox xırdaçılığa getmək. Xırdaçılığa getmək. Cəzakumullah xeyr. Xırdaçılığa getmək olmaz. Hətta hədisdə gəlir ki, hələkəl mutanatti'un.
Mutanattirlər, xırdaçılığa gedənlər həlak olurlar. Xüsusən duada, necə ki, Abla bin Muğaffəl, o başda dediyimiz hədis var idi, ehtida məsələsində, yəni həddi aşma məsələsində. Nə deyir? Bu hədis hardan gəlib? Bu hədisin qıssəsi necə baş verib? Abla bin Muğaffəl, radiyallahu anhü, böyük sahabələrdən olub. Bir dəfə oğlu Allahdan istəyir ki, Allahümmə, inni əsəlükəl cənnət, inni əsəlükəl beytəl əbyada fi yəminil cənnə. Allahım, cənnətin sağında səndən ağ ev istəyirəm, deyir. Abla bin Muğaffəl, yəni radiyallahu anhü deyir ki, ya bu ney? Ey oğlum, deyir. Dua edəndə deyir, ümumi et duanı. Duada həddi aşma. Çünki mən eşitdim ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, fəinnəhu yəti fi axri zaman aqvamun. Axır zamanda qövümlər gələcək, yətədunə fi dua. Yətədunə fi duaihim. Öz dualarında həddlərini aşacaqlar. Ki, və deyir ki, əgər istəyən Allahdan onu istə. Alimlər deyir ki, onun oğlu İsrailiyyətdən nəsə oxumuşdur, deyir. Və ona görə belə dua eləmişdir. Amma bu dua nədir? Müxalif il. Yəni, nəyə? Və hətta onun alimlər zərərlərini gətirirlər. Deyir ki, insan dəqiq işləri Allahdan istəyəndə, Allahım, səndən bu rəngdə, bu rəngli gözlü olan zövcə istəyirəm, mənim filan olan zövcə istəyirəm, peşməkan olan şey istəyirəm, yəni belə şeylər istəyəndə, deyir, hətta o dəqiq dua qəbul olmayanda o nə olur? Deyir, ümitsizliyə qapanır. Rəbbinə bağlılığı itir. Amma deyəndə ki, Allahım, səndən xeyir istəyirəm. Yox, Peyğəmbər sallallahu aleyhi ve sellem mənhəci duanı ümumi etmək idi. Deyirdi ki, Rabbənə ətinə fi dünya həsənə və fil axirətə həsənə və qina əzəbənlər. Allahım, dünyanın xeyrini istəyirəm sənə. Axirətin xeyrini istəyirəm sənə, bizi cəhənnəm əzabından qoru. Yəni, sən ola bilsin ki, istədiyin şey həmçinin alimlərdir ki, sənin əleyhivə ola bilər. Və sən zərərlərindən biri də budur ki, sən istəyəndə bilmirsən o sənin üçün xeyirlidir yoxsa yox, sən özün üçün zərər olan şey istəmiş olarsan. Amma deyir, Allaha həvalə etsən, Allah sənin üçün xeyirli olanı təqdir edir. Bunun da dəlili nədir? Cəbir radiyallahu anhu deyir ki, Kənən nəbiyyə sallallahu aleyhi ve selləm yuallimunə dua ilə istixara kəmə yuallimunə əyyətən min suvaril Qur'an. Deyir ki, Allah Rasulü sallallahu aleyhi ve selləm bizə Qur'an ayələrindən, Qur'an surələrinin bir ayəsini öyrətdiyi kimi istixaranı öyrədir. İstixara nə deyirsən? Allahım, bu işin mənim üçün xeyri olduğunu bilirsənsə mənə təqdir et. Bu işin mənim üçün zərərli olduğunu bilirsənsə mən neynə? Onu məndən dəf elə. Burada bilirsənsə sözü keçir. Bəzi qardaşlar buna yəni şübhəyə düşürlər ki, bilirsənsə yəni nə demək? Allah bilir axı. Yəni bilirsənsə, yəni təqdir etmisənsə. O mənadadır. Yəni mənim üçün bunu xeyir təqdir edəcəksənsə, yəni bilirsənsə o mənada. Ha. Yəni bir qardaşdır, misal üçün bir işdə təcrübəlidir. Və deyirsən ki, sən bildiyini et mənim haqqımda. Yəni sən o səndə olan elmlə necə xeyirlidir mənim üçün onu sən daha yaxşı bilirsən. Bu da vəlillahil məsəlül ələ, Allah üçün daha ucaq misallar çəkilir. Ona görə də Allahdan istəyəndə nə etmək lazımdır? Ümumi istəmək lazımdır və dəqiq işlərə getmək. Yəni təfsilatdan Allahım belə istəyirəm, belə istəyirəm, belə istəyirəm demək nədir duada? Hətta aşmaqdan da Allah Taala'dan istəyirəm ki, bizim dualarımızı qəbul etsin. Və Allah Taala'dan istəyirəm ki, bizi duada həddi aşmaqdan qorusun. Və Allah Taala'dan istəyirəm ki, bizi cənnət əhlinə eləsin. Və bizi xeyir üzərinə cəm etdiyi kimi, burada cəm etdiyi kimi, Firdevs əlidə bizi cəm etsin. Və axiru da'vana, elhamdülillahi rəbbil aləmin, subhanəkəllahumma hamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və ətubu ilayk.